Mən 12 ildir ki, ailəli idim, evladım yox idi. Neçə xəstəxanalara getmişdik, amma ki, alınmırdı. Mən Elnurə xanıma yazdım, Elnurə xanım cavablandırdı. Bizim evimizdə sevinç var idi. Hələ o gündən ümidlərimiz var idi. Hələ olmuş kimi bilirdim. Deyirdim ki, göydə Allah, yerdə Elnurə xanım. Allah şükürlər olsun ki, gəldik, transfer oldum. Və ayın 12 transfer oldum, 24-də qan analiz verdim. Artıq mən 12 ildir ki, həsrət qaldığım sözə, indi sevinə-sevinə deyirəm ki, şükür Allaha ki, mən hamiləyəm. Sevincimin həddi hüdudu yoxdur. Elnurə xanım Allahın bizə göndərdiyi yer kürəsinə mələkdir. Qurban olum Allah ki, bizim evdə hamı sevinçlidir. Hamı da mənə təbrik elədi, qaynanam, eltim, qaynım, valideynlərim. Və sevincimizin həddi hududu yoxdur. İnşallah sağ salamat hamıya qismət olsun. İnşallah o qismət olanların da hamısı xeyri qucağına alsın Allah qoysa. Sevincliyəm, şükür Allah. Ona görə ki, 12 ildə həsrət qaldığım sözə indi öz-özümə evin içində təkrarlayıram ki, Rəvanə, mən hamiləyəm. Allah şükürlər olsun ki, mən hamiləyəm. Düzdür, öz-özümə deyirəm ki, mən hamiləyəm. Həyəcan mənimdir, mən hamiləyəm. Amma deyəm ki, şükürlər olsun ki, mən hamiləyəm. Bu sözü Elnurə xanımın sayəsində axırı ki, min şükür ki, hiss eləyirəm, duyuram. Allah Elnurə xanımın canı sağ eləsin. İnşallah, o qalan xəstələrdə hamısı inşallah hamilə olsun Allah qoysa. Amin. Yoldaşımın sevincinin həddi hüdudu yoxdur. Hələ burada ağladığı kimi gəlib evdə də ağlayıbdı. Tez qardaşına, anasına, valideynlərimlə danışıb sevinir. Ki, inşallah o da həsrət olduğu atasözünü eşitcək. Qaynanam da ki, 12 ildir qaynanamdır, mənə ana əvəzidir. Eyni öz anam kimi. Birinci əhd eləmişdim ki, Allah sən mənə evlat ver, mən iç muşduluğumu qaynanamdan alacaq. İnşallah zəng elədim, qaynanamdan muşduluq aldım. Qaynanamın yalnız ağlaş səsini eşitdim, söz deyə bilmirdi. 5 dənə mesaj gözək, 5-ini də ağlayır. Sonra dedi ki, şükürlər olsun ki, yəni ki, heç vaxt mənə incitməyib, daha ki, yəni üzümə vurmayıb bu sözü, həmişə öz qızı kimi evində. Sonra qaynımla, eltimlə, anamla, atamla, hamısı Elnurə xanıma duacıdır ki, həqiqətən də bir mələkdir ki, yer kürəsinə enibdir. Allah şükür olsun.